Əməkdar artist Elza Seyidcahan, Xəzər TV-nin yeni rəhbəri Murad Dadaşov və teleaparıcı Tarix Əliyevdən üzr istəyib. Xəbərə başlamazdan əvvəl videonu like edin və kanala abunə olun. İndi isə keçək xəbərə. Az xəbər xəbər verir ki, o Instagramda bu sözləri yazıb. Mürənni və bəstəkar Elza Seyidcahan bunları bildirib. Manaf müəllimi gözləyirdim ki, bu sənət müzakirəsinin xoşagəlməz notlarını üzərindən silər. Ona görə də hər şey daxil verilişinə zəng elədim ki, sənət çalarlarını bir daha anladım. Çünki gözəl müzakirəyə səbəb olacaq mövzu açılmışdı. Bütün sənətkarlar və musiqi sevərlər bir-birinə dəyib. Amma mən, Elza Seyidcahan, tərbiyəli insan olaraq Xəzər Televiziyasından, Tarix Əliyevdən və başda hörmətli Murad Dadaşov olmaqla hamıdan üzr istəməyi özümə borc bilirəm ki, gəlişinizin ilk günündə sizə və kollektivinizə narahatlıq gətirdik. Qeyd edək ki, Mürənni Elza Seyidcahanla Mətanət Əsədova və Manaf Ağayev arasında canlı yayımda qalmaqal yaşanmışdı. Bundan sonra isə Tolik'in hər şey daxil verilişi bağlanmışdır və yeni formatda təqdim olunacaqdır. Murad Dadaşov isə Xəzər TV-nin rəhbəri seçilmişdi. Bu məsələ ilə bağlı fikirlərinizi kommentlərdə bildirin. Videonu like edin və kanala abunə olmağı unutmayın.